Ümumiyyətlə, bir neçə gün bundan əvvəl məlumat gəldi ki, Azərbaycan aşbaya geri qayıdır və bununla bağlı çox da belə inandığımız bir deməli, müsavat saytında yayıldı xəbər. Mən əsasən belə xəbərlər yayılan zaman həmişə mənbələrə diqqət edirəm ki, nə dərəcədə ciddidir yəni məlumat. Və bunun da dərhal bir qədər sonra Enola Fətullayev açıqlama verdi ki, bu yalan məlumatdır. Amma müsavatda gedəndə bu xəbər, deməli, Assambleyanın özünə istinadən yayılmışdı. Təbii, orada parlamentarilərdən də çıxış edilmişdi, müsahibə də vermişdi Azərbaycan qayıtması istiqamətində. Deməli, bu proses başlayıb, yəni bu proses var. Mən ona görə bir çox hallarda da müsahiblərə sual verirdim ki, Azərbaycan əgər geri qayıtmaq niyyəti varsa, təbii ki, bizim bu torpaqlarla əlaqəli deyil. Yəni, mən o nöqtəyi nəzərdən düşünmürəm ki, Azərbaycan kiməsə nəyəsə güzəşdə gedəcək. Təbii. Amma ikinci məsələ var idi, insan hüquq və azadlıqları məsələsi. O məsələdə siz güman edirsinizmi ki, Azərbaycan hansısa güzəşlərə getsin, hansısa o, necə deyirlər, həyata keçirmədiyi, yerinə yetirmədikləri, öhdəlikləri yerinə yetirəcək və aşbaya qayıdacaq. Düşünürəm ki, yumşalma prosesi olacaq. Çünki, yenə də qeyd edirəm ki, ümumilikdə daxili çünki problemdir həm də bu. Daxilimizdəki problemdir bu. O yumşalmanın olduğunu gözləyirəm mən azından hökumətdən və bu tövsiyə edici bir xarakterli, tövsiyə edici xarakterli bir fikirdir, səsləndirirəm ki, həqiqətən də bu olmalıdır. Çünki aşbaya qayıdışımız, yenə də efirimizin əvvəldə də qeyd etdim ki, hər il yanvar ayında mandatlar təsdiqlənir və hələ ki, mandatın verilməsi növbəti parlamentin dönəmində olacaq. Yəni, parlament seçkilərindən sonra növbəti yeni parlamentarilərə, parlament üzvlərinə veriləcək və bu da ancaq yanvar ayında təsdiqlənəcək. Onu biz növbəti ərəfələrdə təbii ki, şahid olacağını düşünürəm. Çünki fərqli bir situasiyanın olmasını məqsədə uyğun hesab etmirəm. Çünki bilirsiniz ki, Avropa Şurasının özündən də bu fikirlər təsdiqləndi, səsləndi, hətta müsahibələr də oldu ki, təbii ki, Azərbaycanın geri qayıtması lazımdır. Hətta Türkiyənin də məsul şəxsləri, bəli. Məsul şəxslər CHP-nin lideri də bu barədə çıxış elədi və Azərbaycanı müdafiə etdi bu istiqamətdə. Düşünürəm ki, yəni yumşalmalar olacaq və həbs edilənlərin təbii ki, azadlığa buraxılmasının hər birimiz tərəfdarıyıq. Qayıtsaq da, qayıtmasaq da daxildə düşünürəm ki, bu cür halların olması Azərbaycan üçün. Bu məsələləri bir dəfəlik həll etmək lazımdır ki, bu masada alver predmetinə çevrilməsin. Yəni, biz siyasətimizi ölkənin daxilində elə aparmalıyıq. Masaya yenə də gedirəm ki, onların özünə lazım olanda istifadə etməsinlər bundan. Çünki bilirsiniz ki, erməni lobbiçiləri... Nə üçün bu ölkənin milli dəyərləri olan dövlətçiliyi müqəddəs sayan öz üçün oğulları siz aparıb içəri atırsınız? Sonra həmin adamların adından istifadə edirlər və sizdən tələblər qoyurlar. Yəni, Azərbaycanın daxilində bu məsələlər bir dəfəlik həll olunmalıdır. Nə üçün məhz həbs? Başqa cəza növləri də var. Dostaqlığı da ola bilər. Çünki başqa cəza növləri də var. Ölkəni tərk etməyəcəklər. Bəli. Ölkəni tərk edəndə nə dərəcədə təhlükəlidir Sevinc Vaqif qızı? Məsələn, cəmiyyət üçün nə dərəcədə təhlükə yarada bilər? Və kim? Mən təkcə onun adını demirəm. Digərlərində, Əz Sorucovun da adını çəkirəm, Məhəmməd Kirkalovun da adını çəkirəm. Teymurun da adını çəkirəm. Yəni, bizim çox həmkarlarımız var. Qrant məsələsi olubsa da, məsələn, xaricdən filan qədər maliyyə gəlibsə də, vergi məsələsi ola bilər sadəcə. Ev dustaqlığında araşdırmalar edə bilər. Ay, eləyin araşdırma. Yəni, bu adamları yenə də qeyd edirəm ki, siz necə bir media orqanının qapısına plomb vurursunuz ki, bura daha açılmamalıdır və sən konstitusiyanda yazılır ki, söz və ifadə azadlığı var. Onun ağzına o blompu vurmağa sadəcə düşünməlisən, dövləti düşünməlisən ki, bu bizi hara apara bilər. Bir siz İqbal bəyin çox gözəl sözlərindən birini deyəcəm. Deyir, bəzən çox təəssüflər olsun ki, birinə deyirlər ki, get filan kəsin qulağını kəs gətir, gedirlər onun başını kəsib gətirir ki, qulaq üstündədir. Yəni, yayılmaq üçün bu cür ölkənin daxilində problemlər yaradırlar və digər dövlətlərin əlinə əsas verirlər ki, bizim üzərimizə gəlinsin. Hətta bu məqamda Qarabağla bağlı bir daha qeyd edirəm, təhdidləri onların əlindən almışıq və əllərində qalan məsələ, bax, bu siyasi məhbus məsələsidir. Ona görə də baxın,
yenə də qeyd edirəm, dünən də, sırağa gündə bunu səsləndirməyənlər ancaq özlərinə lazım olan məqamlarda istifadə edirlər. Və həmin o siyahının da, hətta Azərbaycan dövlət məmurlarına qarşı olan siyahını kim verir? Əlbəttə ki, erməni lobbiçiləri veriblər. Samir Nuriyevin adı niyə olsun ki orada, məsələn? Yəni, müharibədə iştirak edən generalların filan, məsəl üçün, deyə bilərik, deyəmi götürəm? Mən biraz bu Hikmət Mirzəyev məsələsində biraz təəccübləndim. Mənə elə gəldi ki, adları dəyişik salıblar, səhv salıblar. Yox, orada xüsusi təyinatlıların qoşulması, yəni hər birinin qarşısında adlar yazılır. Məsələn, çox maraqlıdır ki, məsələn, tər-tər cinayətlərində əli olan adamların heç birinin adı düşmüyor bura. Bir Hikmətin adını yazıblar, o da Vətən müharibəsi ilə Mirzəyevin adına yazıblar. O da tamamilə bu məsələyə aidiyyəti olmayan yəni, bir adamdır. Ölkənin işğaldan azad edilməsi istiqamətində və biz heç bir dövlətin ərazisinə daxil olmamışıq. Bəli, sizin əgər Azərbaycanla bağlı qayğılarınız varsa, ilk növbədə Tərtər faciəsində əli olan adamları üzə çıxardardınız, onlara sanksiyalar tətbiq edirdiniz. Ümumiyyətlə, niyə görə başqa dövlətlərin Azərbaycan üzərində qayğısı olmalıdır ki? Həm də özlərinə sərf edən bilirsiniz, Blinken deyir ki, məsələn, bizi hər hansı bir münasibətlə və yaxud fərqlilik yoxdur. Yəni, əgər insan hüquq və azadlıqları pozulursa, biz həmin dövlətlərə eyni standartları tədbiq edirik. Tədbiq edirlər, amma özlərinə lazım olanda məqamda deyil. Onu bilirsiniz, necə, Tamila xan, mən belə şeylərlə razılaşmıram, çox üzr istəyirəm. Çünki biz deyə bilmərik ki, siz gedin özünüzə baxın. Çünki biz onu deyə bilmərik. Çünki bizim öhdəliklərimiz var. Çünki daxildəki dövlətin vətəndaşına münasibətini mən çox gözəl bilirəm. Mən kiməsə öhdəlik qoymaq iqtidarında olan bir dövlət deyiləm hələlik. Yox, əsla. Amerika ilə bağlı onu ümumiyyətlə deyə bilmərik. Çünki Amerika vətəndaşına qarşı kifayət qədər çox gözəl münasibətdədir. Orada vətəndaş dövlətin qayğısını hiss edir. Biz həmişə danışanda burada müsahiblərimizlə də danışırıq ki, Azərbaycandan köçən lərin bir çoxu maddə ehtiyac üzündən köçmür. Qanunlar harda alidirsə, ora köçürlər. Qanunların arxasınca köçürlər. Amma mən Amma Azərbaycan da bir dövlət olaraq istəyənlər, o qanun burdan köçənlərin əksəriyyəti var ki, Azərbaycanda qanunçuluğun olması istiqamətində addımlar atmayıblar. Heç bir kim ata bilər? Sıradan bir vətəndaş yox, hansı sıradan atdım? Vətəndaş mən ata bilmirəmsə. Rahat şəkildə gedib Amerikada yaşamaq istəyir. Yox, belə dünya yoxdur. Azərbaycanın daxilində gözəl. Başqa yol buraxıblarmı? Tamila xanım, başqa yol varmı? Baxın, siz də bugün Əvəz bəy həbsdədir. Siz davam edirsiniz. Mən mübarizəmi aparırsınız. Biz bugün mübarizə aparırıq. Çox üzr istəyirəm. Əvəz bəy mübarizəsi mən həmişə deyirəm. Əvəz bəy mübarizəsi bir Azərbaycan, bir dövlətçilik mübarizəsi idi. Amma mən mübarizəm, hələ ki Əvəz bəy çıxana qədər onun funksiyalarını dəstək verməkdir. Amma yenə də davam edirsiniz. Bəli, davam edirsiniz. Siz çıxıb gedə bilərdiniz ölkədən. Rahat şəkildə gedə bilərdiniz. Amma yenə də qeyd edirəm ki, bu ölkədən çıxıb gedib qanunçuluq istəyən adamları onun altında gizlənə bilməzlər. Hər adam da səhsəkçi deyil. Hər adam elə qüdrətli deyil, elə cəsarətli deyil. Təbii, amma Azərbaycanda məni də ittiham edə bilməzlər ki, biz burada etirazçı işləmirik. Yo, təbii ki, siz otururlar, məsəl üçün, adamlar var ki, istəyirlər, problemləri olur. Heç bir halda, baxın, çox gözəl həyat sürürlər. Birdən hakimiyyət bunların üzərinə gəlir, məsəl üçün. Əllərindən nələrsə çıxır. Gəlirlər, müraciət edirlər ki, müxalifətə siz mənə kömək eləməlisiniz. Halbuki özü o məqamda olanda, kifayət qədər maddi imkanları olanda heç bir dəstəyi verməyiblər. Söhbət hər hansısa bir dövlətçiliyə qarşı olan maliyyələşmədən getmir, əsla. Söhbət haqq üçün mübarizə aparmaqdan gedir. O istiqamətdə dəstək olmayan adamlar bugün gəlib bizi günahlandıra bilməzlər və çıxıb gedib qanunçuluğu axtarmaq istəyənlər ölkədə qanunu yarada bilərlər. Bir nəfər, baxın, yolla gedəndə... Onlar yaratmasa belə, dövlətin özü yaratmalıdır da, hakimiyyət özü yaratmalıdır. Xalqla birlikdə onun müxalifəti, siyasi institutları, vətəndaş cəmiyyətləri daha kiminsə əli, kiminsə cibindən çıxmalı deyil bu məsələlərdə. Baxın, biz yolla gedəndə... Hər kəsin əli kimisə cibindədir. Biz yolla gedəndə, 10 nəfər bir yerə yığışanda, hamı üçün maraqlı olur, gedirik ora. O qarışda şirəyi yığışan kimi, arı bala toplanan kimi. 3 nəfər, 5 nəfər olanda əlbəttə ki, heç bir şey eləmək olmur. Amma haqqı taplanan hər kəs sivil yolla, söhbət söyməklə deyil, təhqir etməklə deyil. Çox təəssüf olsun ki, söyüş kampaniyasına başlayanlar olmuşdu. Çünki bu məsələ bilirsiniz nədir? Ən azından dövlət bizim evimizdir. Dövlətin rəhbərliyi, dövlət başçıları ümumi götürəndə bir dövlətin atası sayılır, bir dövlətin böyüyü sayılır. Hətta
evimizdə atamız, anamız, Allah gedənlərə rəhmət eləsin, qalanlara can sağlığı versin, balaya baxmayanda, bala onu söyürsə, o haqlı çıxmır. Onu təhqir edirsə, o haqlı çıxmır. Böyük-böyükdür və biz vəzifə olaraq, subordinasiya olaraq öz vəzifələrimizi, harada necə apardığımızı bilməliyik və bunu da əlbəttə ki, tərbiyələndirən hakimiyyətdir. Bəli. Təhsil verən, onu tərbiyələndirən, səlahiyyəti, gücü, imkanları ona məxsusdur. Bəli. Ona görə də bütün hallarda bu istiqamətdə addımlar atılmalıdır deyə düşünürəm.